Bu gün 2 qat bayramdır. Çünki bu gün Laçın şəhərinin sakinləri uzun fasilədən sonra öz doğma şəhərinə qayıdıblar və bu münasibətlə həm sizi, həm də bütün Azərbaycan xalqını təbrik etmək istəyirəm. Bu fikri prezident İlham Əliyev Laçında rayon sakinləri ilə görüşündə deyib. Bu görüşün 28 may tarixində təşkil edilməsinin böyük rəmzi məna olduğunu vurğulayan dövlət başçısı deyib ki, bu gün müstəqil Azərbaycan dövləti dünya miqyasında öz mövqelərini kifayət qədər möhkəmləndirib. Prezident İlham Əliyev vurğulayıb ki, bu gün müstəqil Azərbaycan dövləti istənilən nəticəni əldə etməyə qadirdir.